Hər işi görməmişdən qabaq biz gərək o nişanələrə diqqət eləyək. Yəni həmişə, hər ləhzə, hər işi ki görürük, ya hər fikri ki eləyirik, ona görə bir nişanələri bizim sorağımıza gəlir. Nişanə nə mənadır? Nişanə yəni agahə. Agahə nə mənadır? Agahə yəni taza bir mətləb. Taza bir mətləb ki eləyə bilər mənim üçün hədəfmənd olsun, mənim üçün iş açan olsun. Təsmim tutmusan indi sən bir işi əncam verəsən, nişanələrə də diqqət eləsən, o iş gəlib yerinə düşər, o işdə müvəffəq olasan, qabağa gedəsən o işdə. Nişanələr çox yollardan adamın sorağına gələr. Mümkündür bir daha açmısan kitab oxuysan, o kitabda bir sətr, bir cümlə görəcəksən ki, həmin o sətr ya o cümlə sənin üçün yazılıbdır. Ya görsən məsələn filmə baxırsan, televizyon açıqdır, ya radio açıqdır, görəcəksən ki, orada bir söz dedi, vay o söz bir dənə sənə nişanədir. Ya çox belə məvaqe olub ki, görürsən bir söz elə bil ki, adamın ürəyinə qoyulur, elə bil adamın zehninə qoyulur bu söz, bu nişanə. Ya görürsən küçədə gedirik, bir dənə 2 nəfər qabaqda gedirlər, danışırlar. Sən onların naxudaqa səslərini eşidirsən. Birdən görəcəksən onların sözlərinin içində bir sözü deyildi ki, o söz sənin üçündür.